Qusar Dövlət Ləzgi Dram Teatrı Xaçmazda Xarı Bülbül tamaşasını təqdim edib. 50-yə yaxın aktyorun yer aldığı tamaşanın quruluşçu rejissoru, əməkdar mədəniyyət işçisi Laləzər Hüseynova, quruluşçu rəssamı Marina Mahmudova, musiqi tərtibatçısı isə Şaiq Qardaşovdur. Ramiz Duyğunun ssenarisi əsasında hazırlanan Xarı Bülbül tamaşası Qarabağ müharibəsi zamanı Şuşanın dağ kəndlərinin birindən didərgin düşən ailənin faciəsindən bəhs edir. Səhnə əsərində Qarabağın azadlığı uğrunda düşmənlərə qarşı mərdliklə döyüşərək şəhid olan əsgər və zabitlərimizin qəhrəmanlığı qabarıq şəkildə təsvir edilib. Mənfur və xain ermənilərin iç üzü göstərilib. Sən akopuldurdun? 31 mart azərbaycanlıların soyqırımı ərəfəsində biz bunu səhnələşdirdik ki, yəni bizim Azərbaycan millətini göstərək ki, Azərbaycan xalqına erməni mənfurlar tərəfindən 20-ci əsrdə olmuş soyqırımları, yəni bir də yadlarını gətirək. Tamaşa Xaçmazlı teatr sevərlər tərəfindən maraqla qarşılanıb. Xarı Bülbül qarşıdakı günlərdə Quba, Qusar və Şabran tamaşaçılarına da təqdim olunacaq. Tehran Orucuoğlu, Ələkbər Məmmədbəyov, Vaqif Nurəhmədov, Xaçmaz.